Deməli, biz öz maraqlarımızı təmin eləməklə, həm də qarşı tərəfi də onları da maraqlandırmalıyıq. Onları da biz Azərbaycan maraq dairəsində düşürük. Çünki bayaq da dedi, Avropanın enerji resurslarına ehtiyacı var. Bu da Azərbaycan müəyyən qismini bunu ödəyir. Eyni zamanda Azərbaycan üzərindən Orta Asiya Respublikalarının enerji resursları da göndərilə bilər və s. Bu bir tərəfdən. Digər tərəfdən belə bizim üzərimizə düşən vəzifənin biri odur ki, heç bir təşvişə düşmədən, nakauta belə düşmədən rahat siyasətimizi həyata keçirməliyik. Heç kəs fikirləşməsin ki, Zəngəzur dəhlizinin üzərində, Zəngəzur dəhlizinə görə İran gəlib Azərbaycanla Türkiyəyə müharibə aparacaq. Yox, aparmayacaq. Açıq. Heç kəs fikirləşməsin ki, Ermənistana görə Azərbaycanla Avropa Şurası və yaxud Avropa İttifaqı bütün əlaqələr kəsəcək. Yox, kəsməyəcək. Onlar da təzyiq edir, nəsə qopartmaq istəyir. Amma biz eyni zamanda bu informasiya sahəsində işləməyə bacarmalıyıq. Təbliğat sahəsində işləməyə bacarmalıyıq. Bizim Avropada olan səfirliklərimiz var, diaspora təşkilatlarımız var. Bunlar işləməlidir. Azərbaycan parlamenti var, parlamentin dostluq qrupları var. Bunlar işləməlidir. Bizim Avropa İttifaqına daxil olan 27 ölkənin 9-unla bizim enerji resursları ilə bağlı müqaviləmiz var. Bax, bu sahədə biz işləməliyik. Strateji tərəfdaşlıq haqqında müqaviləmiz var. Strateji tərəfdaşlıq haqqında müqavilələrimiz var. Məsəl üçün, İtaliya ilə bizim münasibətlərimiz iqtisadi baxımdan çox yaxşıdır. Amma İtaliya deputatları Avropa parlamentində bizim əleyhimizə səs verirsə, deməli, burada düşünməyə ehtiyac var. Bax, bu məsələlər, eyni zamanda bir də onu deyib ki, açıqı, məni narahat edən odur ki, biz bu informasiya mübarizəsini köhnə üsulla aparırıq. Necə ki, 10 il, 15 il, 20 il bundan əvvəl müəyyən qədər adamlar var burada, bu ölkədə. Bunlar bu qrantın zadının üstündə oturublar. Türkiyəyə bunlar gedir, Avropaya bunlar gedir, Amerikaya bunlar gedir. Gedirlər orada 5-10 nəfər Azərbaycanı yığırlar, Azərbaycanca orada danışırlar, çıxıb gəlirlər. Yox, indi dövr zaman fərqlidir. Bax, bu 44 günlük müharibə dövründə ermənilər gizlənmişdi, o kim Kardaşyanın arxasında, düzdür. Bizim indi burada kim nə deyir ayrı? Bir də var, bizim xaricdə oxuyan tələbələrimiz var. Bunlar bilirsin, necə mübarizə aparırdı. O sömürdür ki, Kardaşyanı və yaxud başqasını. Kardaşyanın deyək ki, bir parfümeriya şirkəti var. İstehsal edildiyi, bu işlə məşğuldur. Misal üçün, orada bir nəfər yazır, bir oğlan yazır. Deyir, mən bunu aldım, nişanlıma verdim, nişanlım bəyənməz. Çox keyfiyyətsizdir. O, bizi bir başqa. Görürsün, mübarizə forması, yeni nəslin mübarizə forması tamamı başqadır. Söymür, təhqir eləmir, amma birbaşa bunun iqtisadi maraqlarına toxunur. Elə də bir başqası olsun. Bunlar, deməli, məşhur bu aktyorları yığmışdılar, onu bizə qarşı təbliğatda istifadə edirlər. Bizimkilər də onu söymürdü. Məsələn, o filmlə bağlı. Total hücuma keçirdilər. Filmlə bağlı, onun çəkildiyi filmlə bağlı ki, bu pisdir, belədir, geridir, əvvəl yaxşı aktyoruydu. Məsələn, bu belə, bu üsullardır. Bir də xarici dil bilən adamlar var. Bütün müstəvilərdə yəni demək. Xarici dil bilən adamlar var. Misal üçün, bax, bizim uşaqlar xaricdə oxuyubla, bunlar xeyli tanıdı adamlar var. Deyək ki, verilişdən əvvəl məsələdir, deyək ki, Fransada çox yüksək bakalar, magistratura təhsilini də alıb, doktorluq təhsilini də alıb, orada işləyənlər var. Misal üçün, bunlar heç bir təmənnə güdmədən Azərbaycanı müdafiə edirlər. Bizim müvafiq qurumlar bu adamların əlaqə qurmalıdır. Avropada xeyli insanlar var, bunlar əlaqə qurmalıdır. Ondan sonra Almaniyada 2 milyondan çox türk var, 3 milyona yaxın türk var. Biz bunlarla işləməliyik, bizim orada olan adamlarımız var, biz bunlarla işləməliyik ki, biz mübarizəni başqa dildə aparmalıyıq. Misal üçün, İngiltərədə biz tədbir keçirik, gedib Azərbaycanca o çıxış eləmək, nə əhəmiyyət var ki? Etiraz aksiyası, bax, mən gördüm bugün, orada baxdım, 20 adam vardı, bir etiraz aksiyası təşkil eləmişdir bizimki. Bir nəfər də çıxın Azərbaycanca nəsə oxusun və yaxud buradan gedənlər, geçsin orada zala, səfiri peşon adam yıxsın, bunlar da Azərbaycanca danışsın, gəlsin. Həmin şey bunlar Türkiyədə danışıb, Amerikada danışıb, Avropada danışıb. Yəni biz mübarizə üsullarının formasını dəyişməliyik. Bir də misal üçün, bax bu, Avropa parlamentində olanlar. Bir nəfər bizim Avropada olan bir dostumuz danışır. Deyək ki, mən deyək soruşuram, o da oranın vətəndaşıdır, Hollandiya vətəndaşıdır. Deyək ki, soruşdum, nəyə görə siz Ermənistana tərəf çıxırsınız? Deyək ki, sizdən heç kəs gəlib bizə bir şey verir. Baxın, misal üçün, Avropa parlamentində iclaslar arasında bir də onu görsən, iki nəfər cavan uşaq gəldi, əllərində bir balacı buklet, kağız. Deyək ki, bəs biz Arsaqdan gəlib, Arsaq haradadır, deyək filan yerdə. Tarixi bu, qədim erməni dövləti, filan, filan, filan. Deyək, heç olmasa danışır bunlara. Bir də gedəndə bir broşura verir, bir kağız verir. Adamlar baxıb oxuyur. Biz onu təşkil eləməliyik. Yəni, ev-ev, o seçkilər vaxtında olur, bu təbliğatın bir üsuludur. Misal üçün, ev-ev gedirlər. Biz burada da belədir, ev-ev getməliyik, işləməyə bacarmaq. Yenə deyirəm, müvafiq qurumlarımız var, bizim parlamentdən tutmuş, diaspor təşkilatına qədər biz xaricdə işləməyə bacarmalıyıq.